Tarifa, uçunizi tiyamu kit dahi uşaqlar mərkəzi. Sizi çirizlikəni situasiyi straniye predlagayu prisadiniti akciyi evdə qal. İ, delat uroki doma ne teriyay vremya zirə, kak ya. Koronavirus, sən təhsilimizi əlimizdən ala bilməzsən. Siz də mənim kimi evdə qalın. Müəllimənizin dəstəyi ilə təhsilinizi davam etdirin. Həm də koronavirusa qalib gəlin. Evdə qalın, sağlam olun. Səhər durunca əlimdə fırça. Yudum dişimi, bildim işimi. İnanmıyorsan bak, dişlerim ağır bak. Üstüm tertemiz, bak bilerek biz. Aziz uşaqlar, koronavirüsdən korunmak için qaydaları əməl etməliyik. Əllərimizi yumalıyıq, dişlerimizi fırçalamayız ve çoxlu-çoxlu spitlənməliyik. Evdə qalmaq, darıxmaq demək deyil. Evdə qalmaq, valideynlərlə çoxlu zaman keçirmək, çoxlu oyunlar oynamaq və kitab oxumaqdır. Evdə qalmaq, sağlam olur. Keçirmək istəyirik. Siz də evdə uşaq yayınızla oyunlar oynayın. Onların sağlamlığı üçün evdə qalın. Koronavirus, sən təhsilimizi əlimizdən ala bilməzsən. Siz də mənim kimi evdə qalın. Müəlliminizin dəstəklə təhsilinizi davam etdirin. Həm də koronavirusa qalib gəlin. Evdə qalın, sağlam olun. Koronavirus,